Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu günləri sizlərə Binə qəsəbəsində, Lyon Palasın tam arxasında şəxsi tikili 4 otaqlı, tam təmirli, möhtəşəm bir evimizin təqdimatını etməyə gəlmişəm. Evimizin həyət yanı sahəsinə 3-4 maşın rahatlıqla daxil ola bilir. Gördüyünüz evimizin həyət yanı sahəsidir, hörmətli izləyicilər. Qazı, işığı, dövlət suyu var. Mərkəzi yola maksimum 250 metr məsafəsi olan evdir, hörmətli izləyicilər. Keçid eləyək, evimizlə də tanış olun. Evimizə daxil olduqda koridor hissəsi, sağ tərəfdə mətbəx hissəsidir. Mətbəx mebeli qalacaq. Geniş və işıqlı olan qonaq otağı. Evimizin birinci yataq otağı. Evimizin ikinci yataq otağı. Və üçüncü yataq otağı, hörmətli izləyicilər. Ən sonda ümumi hamam otağı və sanitar qovşaq. Evimizin qiyməti 92 min real, alıcıya gözəl endirimimiz olacaq.